atam montaj eləyir, seçir. Mən də aktyorluğumu oynayıram. Obrazları oynayıram. Həm də bacım Zeynəb var. Onunla birlikdə oynayırıq. Birlikdə eləyirik. Atam da çəkir. Allah sizi qorusun. İlk dəfədir deyəcəm rejissor Elçin Ağazadə ilə yola səfər etdiniz. Bu Qazaq səfəri haqqında da bir balaca məlumat versəniz əla olardı. Qazaq çox gözəl yerdir. Mənə çox xoşuma gəldi Qazaq. Otelimiz də yaxşıdır. Belə hər şey yaxşıydı. Havası da yaxşıdır, ləhcələri də yaxşıdır. İnsanlar da çox gözəldir. Mən də insanları da bəyəndim. Aha. Ən çox Qazaqda nə xoş təsir etdi sənə? İstiqanlıdırlar da, soyuqanlı da öyle belə. Yəni belə təşəkkür edir, belə şeylərləri var. Bir də mən də sizə bir dənə sual verim. Mən sizi rejissor bilirdim. Necə oldu aparacaqdınız? Aha, çox maraqlı sualdı. Hörmətli tamaşaçılar, belə bir həyəcanlı sualdan sonra mən sizə bir neçə dəqiqə ekran çarxına gedək və yenidən biz studiyamıza qayıdarıq. Coca-Cola. Bəs sizin evinizdə Coca-Cola var? Coca-Cola. Coca-Cola sevir. Bəli, hörmətli tamaşaçılar, studiyamızın qonağı stand-up aktyor Hüseyn Yaqubovdur. Həyatımda ilk dəfədir ki, aparıcıya sual verirlər. İndi mən özüm də şaşırdım, gidilədirmişdən. Demək, Hüseyn'in sualı belə oldu ki, necə oldu ki, mən rejissorluqdan aktyordum. Çünki hal-hazırda maddi durumum yaxşı deyil. Sən sabahları məni bir ağacın dibində lapatkanla belləyən yerdə görsən, şaşırdım mən. Şimdi nə eləməliyəm? Uşaqları qarına yemək almalıyam. Aclıqdır, qardaş, ona görə. Başqa sualın var mı? Başqa sualım xeyir yoxdur. Siz suallar verə bilərsiniz. Mənim axırıncı sualım bu olacaq. Gələcəkdə hansı obrazda özünü görürsən? Bu bir sualım. Bir də hansı kino festivalının qalib olmaq istəyirsən? Mən özümü gələcəkdə şey görmək istəyirəm. Belə şeylər olur. Heç kim bunu öldürə bilmir. Terminator pasan şey gedir, dağıdır, partladır. Elə şey, elə obraz. Yəni sən erməniləri qıracaqsan, yoxsa nə edəcəksən? Yəni bilmək istəyirəm. Yo, mən amerikanları qıracağam. Onları samolyotla gəldirəcəm aeroporta. Vurub qıran tabloyla salacağam samolyotla. Bir də ikinci sual başa düşmədim, onu idi. İkinci sualım budur ki, hansı kino festivalında özünü qalib görmək istəyirsən? Mən Oscar almaq istəyirəm. O çəkildiyi filmdə. Çox belə bir tərs təməzzüm yarandı burada. Sən amerikanları qırıb, deyib onları orada Oscarların əlinə almazsan. Belə çıxan, Terminator kinosu mənası, gedirsən orada, amerikanları qırırsan və Oscarı götürüb gəlirsən. Mən onlara deyəcəm ki, benim həyatda qırmıram ki, kinodur da, nə olub Oscar verir. Siz bilirsiniz ki, gözəl çəkmişəm. Yəni ki, Oscarlıq çəkmişəm. Sizi qırıram deyəndə verməməyiniz üçün şeydir. Bəli. Bəli, hörmətli tamaşaçılar, Hüseyn bəyin möhtəşəm cavablarından heyran qaldım. Mən istəməzdim ayrılmaq, amma ayrılırıq ki, sabahları yenidən görüşəcək. Salamat qalın, bizimlə qalın. Fanta, çox gözəl dadı var. Pepsi, Cola, Uzon, Fu, Eri.